Так, добрались мы малыша этого. Так, внимание, солдатик, боевые припасы, восковые запасы, автомобиль КАМАЗ 53-50-06-79 АК, водитель. Ukrayna silahlı qüvvələrinin irəliləməsi və işğalçı Rusiya ordusunun mövqeləri ataraq qaçması hər dəfə oxşar mənzərələri ortaya çıxarır. Yayılan bu görüntülərdə də rusların mülki evlərdən oğurladığı məişət əşyalarını atıb qaçdıqları görüntülənib. Telegram kanallarında yayılan kadrları təqdim edirik. Zabiri soy, все, что ты забыл здесь. Plazma, наверное, с дому, с России привез. Ну, кондиционер, лето же было, жарко. Ну и мультиварку жене, ну что ж ты жену без мультиварки-то оставил? Вернись. Давай, вернись, КамАЗ вот здесь, мы тоже, мы ждем. Мы тебя ждем.